Dünən saat 12:50 radələrində Xırdalan şəhəri ərazisində 119 saylı marşrut xətti üzrə hərəkət edən sərnişin avtobusunda yaşanan insident zamanı sürücüyə xəsarət yetirən Abbasov Orxan hüquq mühafizə orqanları tərəfindən saxlanılıb. Orxanoğlu 29.04.2021 yıl tarixində saat 12 radələrində 119 nömrəli xətt avtobusunun arxa qapısında minmək istəyərək sürücü arxa qapını bağladı və xərçəng xəstəliyinə əziyyət çəkən anamı 50 qapı arasında qaldı. Buna görə əsəblərimi cilovlayamayıb sürücünün yumruğuna vurdum, səhvimə etiraf edirəm.